Kanal 3 izləyiciləri, hal-hazırda biz cəbhə bölgəsinin yaxınlığındayıq. Soydaş köməyini Qarabağa, Gürcüstanda yaşayan soydaşlarımızın, Qaraçöp elimizin insanlarının Qarabağa dost köməyini, qardaş köməyini çatdırmaqdan ötürüb bir qrup Qaraçöp ilə bərabər Qaraçöpdə doğulan, Bakıda doğulan, əslən Qaraçöpdə olan insanlarla, soydaşlarımızla bərabər gətirmişik. Cəbhə bölgəsində əskərimizə təqdim eləyək. Bu savaş bizim bir daha soydaşlarımız arasında birliyə səbəb oldu. Bu savaş bir daha dünya azərbaycanlılarına bu mesajı verdi ki, biz birik, biz hər zaman birik və Qarabağ Azərbaycanındır, Qarabağ Türk dünyasındır. Qaraçöp belə də Türk dünyasının ayrılmaz parçası olaraq, Azərbaycan coğrafiyasının ayrılmaz parçası olaraq, Gürcüstanda yaşayan soydaşlarımız Gürcüstan bayrağında, Azərbaycan bayrağında, Türkiyə bayrağında müşahidə etdiyiniz kimi əllərində möhkəm tutaraq bugün Qarabağın köməyinə gəliblər. Hər birinə təşəkkür edirik və məhz soydaş proqramında soydaşlarımızın köməyini əks etdirdik. Bugünkü bura yığışmaqda məqsədimiz doğma elimiz Qaraçöpdən gələn 610 başqırda buynuzlu heyvanın cəbhə bölgəmizə, əskərlərimizə iyanə kimi, hədiyə kimi çatdırılmasıdır. Biz də bir Qaraçöplü olaraq, Bakıdə yaşayan, Gəncədə yaşayan, ayrı-ayrı bölgədə yaşayan Qaraçöplülər gəlmişik ki, elimizdən göndərilən hədiyəni əskərlərimizə çatdıraq. Bugünkü gün məqsəd olur. Allah ordumuza zəfər versin, Allah ordumuza qüvvət versin, tezliklə qələbə sorağını eşidək. Məqsədimiz ancaq budur. Qaraçöp 1918-ci ildə Azərbaycanda Cumhuriyyət yaranandan səfərbər olub, pulla, qızılla kimin imkanı nəyə çatıb, elimizə, obamıza, vətənimizə, Azərbaycanımıza dəstək verib, Cumhuriyyətə dəstək verib. 90-cı ildə Qaraçöp hadisələrində Qaraçöpün özünün getirməsi Ələsgər Qayıbov 90-cı il 20 yanvar şəhid idi. Bugünkü gün Bakıdadır, Nərmanov rayonu ərazisində küçələrdən biri Ələsgər Qayıbovun adını daşıyır və eyni zamanda 90-cı il hadisələrində mənim özümün ikisi də əmm oğludur. İsfahan Murquzov, o cümlədən elə oğlumuz Samir Piriyev də yaralı kimi yaralanıblar, ancaq bugünkü də gündə yaşayırlar. Sonradan ki Qarabağda hadisələr, müharibə başladı, onlarla Qaraçöplü, həm kənddən, həm Azərbaycanın ayrı-ayrı bölgələrində olan Qaraçöplülər döyüşmək üçün, vətən üçün, torpaq üçün döyüşməyə getdilər, Qarabağda vuruşdular. Və bugünkü gün bir veteran kimi onların bir hissəsi təzdən könüllü olaraq Qarabağda vuruşmağa səfərbər olunublar. Bir hissəsi cavanlarımız Qarabağda döyüşürlər və o cümlədən el oğlumuz Yusif Şirinov da zabit kimi gedib Murovda döyüşüb və qəhrəmancasına şəhid olub. Artıq yəni Qaraçöp bütün mənliyinlə, mənəviyyatınlə, maddi və mənəvi dəstəyini Azərbaycan ordusuna, Azərbaycan xalqına həmişə bildirir və bildirməkdə davam edəcək. İndi bugünkü gün biz Qaraçöplülər də Bakıda, Azərbaycanın ayrı-ayrı bölgələrində yaşayan, sonra başqa-başqa ölkələrdə yaşayan Qaraçöplülər də nəzərə alırıq ki, biz də səfərbər olaq, kimin imkanına çatıb, ordumuza mənəvi dəstək üçün, maddi dəstək üçün əlimizdən nə gəlir, onun hamısını eləyək. Bugünkü gün Allah 200 ildən sonra bizim ordumuza, bizim millətimizə bir şanlı imkan verib, şanlı şərait verib və biz o şəraitdən istifadə edib torpağımızı, 30 ildir işğalda olan torpağımızı bu mənfur düşmənlərimizdən, ermənilərdən azad eləməliyik və dünyanın qarşısında sübut eləməliyik ki, Azərbaycan xalqı, Azərbaycan türkləri dünyaya ədalətlə, haqla, öz torpağını, öz şərəfini qorumaq haqqına malik bir millətdir. Dünyanın sivil,
mədəni bir millət idi. Haqqın, ədalətin yanında olan bir millətdir və öz haqqını, öz torpağını, öz vətənini heç kəsə pay verən deyil. Bunu qonşularımız, o mənfur qonşularımız, hansı ki bizim millət ömrü boyu onlara qucaq açıb, onlara yardım göstərib, dəstək verib və bugünkü gün bizim torpaqlara sahib çıxırlar. Bizim torpağa yer durmaq istəyirlər. Ancaq Azərbaycan xalqı, Azərbaycan türkləri ona heç vaxt imkan verməyəcək. Axırıncı Erməniyə qədər Azərbaycan torpağından qovulacaq, məhv olacaq. Kimlər ki bu torpağın, bu millətin qədrini bilmədi, onun biri də bu torpaqda yaşayan deyil. Allah ordumuza, Allah bugünkü gün baş komandanımıza, Allah millətinizə təpər versin, can sağlığı versin. Şuşada, Laçında Azərbaycan bayrağının zəfərlə dalğalanması gününü gözləyirik və o səda üçün hamı səfərbər olmuş və burada olan hamısı qaraçöplüdür, hamısı cavanlardır. Bunların babalarının, atalarının qanı tökülüb Qarabağda, Azərbaycan torpaqlarının hər bir qarşında bir qaraçöplünün mənəvi haqqı var. Allah elimizi var eləsin, indən sonra da yeni-yeni dəstəklər, yeni-yeni köməklər gözləyirik eloğullarımızdan. Bu yolda əziyyət olanların hamısına can sağlarımızdan burada həməşə vuruşmaq, döyüşmək əzmində olan elimiz Qaraçöp sağ olsun. Elimizin dəyərli kişiləri sağ olsun. Nətər ki, 90-cı ildə, 18-ci ildə bir sədi ilə səfərbər oldular. 90-cı ildə biz 40-50 maşın karvan, ərzaqla dolu karvanları gətdik. Vətənimizə, millətimizə dəstək olaraq Təzə Pir məhsidinə təhvil verdik. Bugünkü gündə həmən ənənə davam edir. Allah elimizi var eləsək, elimizin ləyəqətli kişiləri, ləyəqətli insanlar var olsun. Biz də elimizlə fəxr edirik, Azərbaycanımızla fəxr edirik. Ən azından Allaha şükür edirik. Bugünkü gün bax, bu işdə əziyyət olanlara təşəkkür edirik ki, 30 illik bir tənənin altından özümüzü azad hiss edəcəyik. Bir şərəflə, bir ləyəqətlə Azərbaycan kişisi kimi, bir türk kişisi kimi fəxr edəcəyik ki, bəli, dünya bir tərəfə oldu, haqsızın yanında oldu, haqsızları həmişə şərait yaratdılar. Ancaq Azərbaycan xalqı öz dəyəri oğullarla, öz dəyəri dostlarla əl-ələ verdi, bu mənfur düşməni bu torpaqdan, bu eldən birbaşa rədd elədi. İç kimi qovdu? İç kimi qovacaq. Azərbaycan əsgəri ona qadirdi, Azərbaycanın hərbi komandanlığı ona qadirdi. Ali baş komandanımız nə əmir verirsə... Qələbə bizim rədd. Bəli, Azərbaycan ordusu, Azərbaycan xalqı birləşəcək və ordumuz irəldə xalqda olan arasından sələbələrinə qədər Azərbaycan var. Ermənini bu torbaqdan rədd elib qovacaq. İnşallah sədası Şuşadan gələcək, sədası Laçından gələcək, Xankəndindən gələcək, işğal altında olan növbəti torpaqlarımızdan gələcək Azərbaycan himninin, Azərbaycan bayrağı dalğalanacaq o zirvələrdə. Biz o günü gözləyirik. Amin. Və onunla bizim babalarımızın ruhu da şad olacaq ki, mənim mənəvi evlatlarım bizim eləyə bilmədiklərimizi, hansı ki, onda dünya başqa dünyaydı. Onu bugünkü gün reallaşdırdılar. Bax, o günü biz onda ən şərəfli, dünyanın ən şərəfli bir milləti kimi, bir xalqı kimi fəxr edəcək. Biz o günü gözləyirik. O gün də yaxındadır, uzaqdadır.
qardaşın təkcə savaşır. Ona arxa durmaq sənə yaraşır. Ay mənim qeyrət deyirim Qara Çöp. Qara Çöpün qeyrəti var olsun. Qara Çöpün var olsun. Qara Çöp tarix boyu həmişə sədaqət, mətanət mərkəzi olub. Bugün deyirlər. Ona Ruski Duh deyirlər ustad. Qara Çöp Türk dünyasının mənəvi ruh mərkəzidir. Qara Çöp mərdlik, səxavət və cömərdlik mərkəzi olub həmişə. Bugün də var. Biz Azərbaycan ordusuna, Azərbaycan ərazi bütövlüyü üçün tək malımızı, varımız yox. Lazım gəlində canımızı da verə bilərik və vermişik də. Birinci Qarabağ savaşında saysız qazilərimiz və iki nəfər şəhidimiz var. Və bu gün də adını demək istəmirəm. Bugün ön cəhfədə cəngavər kimi döyüşən bu dəqiqə, ya odun alovun içində döyüşən qara çöplülər var. Biz həmişə hazırıq. Çünki biz Gürcüstanı sevirik, Azərbaycanla nəfəs alırıq. Qarabağ!